Salam, kanalıma hoş geldiniz. Bu günlerim iftar süfrəsi açacağım. İnşallah sizler de beğenirsiniz videomu. Allah herkesin tuttuğu orucu kabul edesin. Her zaman süfrəniz bol, ruzulu, bereketli olsun. Aleyhisselam buyurur ki, deyir, elə ki qidanı yemeyi gidiz qutarduz deyin, elhamdülillahillazi yut'imu ve la yut'am. Həmd olsun alemlere Rabb olan Allaha. O Allaha ki özü yemir ama yedirdir. Allah oruzluqda sanki o hissəni sənə bəxş edir. Gün orta yemə, akşam yedirdi. Təkcə yemə, akşam da yedirdi. Allah bunu sənə mənə nəsib edir. Deyilə Peyğəmbər məhcə daxil oldu. Peygamber məhcə daxil olanda sahabeler deyir, gördük Peygamber 3 dəfə dedi, Subhanallah, maza təstəqbilun. Subhanallah, maza təstəqbilun. Sahabeler deyir, baxdıq Peygamber çox təşvişlə danışır. Tərcüməsi budur ki, pakdı münəzzəh dualaq. Siz bilirsiniz sizə nə üst tutub? Siz bilirsiniz sizə nə üst tutur? Sahabelerden biri deyir, qalxdıq ayağa dedi, Ya Resulallah, ayə nazil oldu. Düşmən hücum çekir. Ne olum? Dedi, xeyr, nə ayə nazil oldu, nə də düşmən hücum çekdi. Ramazan ayı daxil olub. Bu elə bir aydır ki, bu ayda bütün inancıları Allah paçlayır, bağışlayır və günahlarının üstündən qələmi əf çekir. İnsan dünyaya gələndə, necə də anadan gələndə paç idi, münəzzəh idi. O şəkildə sanki Ramazan ayına daxil olur. Deyir, həmən sahabə biraz başa düşmədi, belə şey olar. Bir dənə Ramazanın gəlişi ilə bu olacaq. Peyğəmbər buyurdu, zaqı sadruk. Qəbul edə bilmirsən bu hədisi. Həzm edə bilmirsən bu hədisi. Onda sən Allahın rəhmətin başa düşməmsən ki, nə olan şeydir. Sən bilmirsən ki, Allah bu qədər rəhimlidir, mehribandır. Deyir, ondan sonra gördü Peygamber minbərə qalxır. Hər addımı minbərə qoyanda bir dənə amin dedi. 3 dəfə qalxdı minbərə, 3 addım, 3 pillə idi. 3 dəfə amin dedi, sahabələr soruşdu. Ya Resulallah, o aminlərin mənası nədir? Dedi, mənə Həzrəti Cəbrail nazil oldu. 3 dənə mövzuya toxundu, mən də amin dedim, yəni təsdiqlədim. Dedi, nə mövzu? Deyir, Həzrəti Cəbrail mənə buyurdu ki, Allah bu ayda hamını bağışlayar. Yəni bu ayın hörmətini saxlayanların, ibadət edənlərin hamısını bağışlayar, amma 3 qrup istisnadır. Dedim, o 3 qrup kimdir ki istisnadır? O başladı bir-bir o qrupdan danışmağa, mən hər deyəndə amin dedim. Dedi, Peyğəmbər, o 3 qrup kimdir ki Allah onları bağışlamaz? Buyurdu Peyğəmbər ki, o 3 qrupdan birinci qrupu budur. Onlar ki, ağ valideyindilər, ana-ata haqqı bilmirlər, bu Ramazan ayında Allah onları bağışlayan deyil. Bu birinci qrup. Dedi ikinci grup. Dedi ikinci grup o şəxslərdir ki, onlar Peyğəmbərin adı gələ, amma salavat deməyələr. Amma bunun mənası budur. Yəni Peyğəmbəri qəbul eləməyələr. Peyğəmbəri bir var insan salavat unutqanlıq üzündən deməyə, bunlar aydındır, bunlar neşə. Bir də var Peyğəmbərdən acığı gələ bir insanın. Ramazan ayı gəldi, getdi. Heç bir bəhr əldə eləmədi. Ramazan ayından başqa aylar arasında fərq yoxdur. Necə elə əvvəl belə idik, məsələn gəldik, məscidə getdik, getdik işə qayıtdıq, Ramazan da gəldi, proqram değişilmədi. Həmən proqramı yaşayırıq. Ramazandan maksimum bir bəhrə əldə eləmirik. Belə insanlara Allah neyin bağışlasın? Mən ümitsizləşdirmirəm, istəyirəm neyim diqqətli olağım. Dedi, bax Allah belə insanları bağışlamaz. Belə insanlar uzaqdılar. Allah bu ayda nə istəyir bizdən? Allah bu ayda ne istir bizden? Allah istir bizim himmetimiz qalxsın yuxarı. Cılız meseleler için yaşamayaq. Böyük himmet için yaşayaq. Ne istiyorsunuz bu Ramazanda? Dünyada size neymet versin. Vallahi qadir ona değişmiyor Ramazanın orucunu. Cennet istiyorsunuz oruç tutup. Hayıftır. Bu oruç cennetin özünden böyükdür. Cennet için tekce oruç tutmuyor. Bu orucunuz ki var sözün, bundan böyük şeyler alabilirsiniz. Ramazan ayı kurtaranda fitir bayramın duasını oxumusunuz, qunut duasını. Biliyorsunuz da Ramazan ayı bitenden sonra bize əsl mükafat fitirde veriləcək. En ağırda tam neymetleri verecekler. Bir işleyirsən, maaş verecekler sana, ayın axırı vermirlər. Hərdən indi 10 manat, 15 manat isen ehtiyacın var, alırsan müdürdən, o heç. Bir de ayın axırında sana maaş verilir. Ramazan ayının son mükafatı fitir bayramındadır.
Fitirdə sizə son mükafat veriləcək. Siz fitir bayramın duasını oxumusunuzsa, görün duada Allah'dan nə istəyirsiniz? Allah salavatları revizə deyirsiniz. En tedhuleni fi kulli xeyrin edhalte fihi Muhammed ve Ali Muhammed ve en tuhriceni min kulli su'in ehreçte minhu Muhammed ve Ali Muhammed. Bax, qunutun duasındadır bu. Bir sən nə istəyirsən Allah'dan? Allah səndən istəyim nədir? 30 gün oruç tutmuşam mən. İsteyimi deyirəm sənə ya Rabbel Aləmin. Mənə cənnət vermə, cənnət öz yerində onu ver. Amma ondan böyük şey istəyirəm səndən. Nə istəyirsən mənim əziz bəndəm məndən. Mən səndən əhl-i beytvə nələr vermisən? Əhl-i beytvə verdiyin neymətləri səndən istəyirəm. Əhl-i beytvə hansı pisliklərdən çıxartmısan? O pisliklərin hamısından məni çıxart. Mən səndən bunu istəyirəm. Gör hara getdi çıxdı, ha? Məqam hara getdi çıxdı? Xırda məsələlərdir. Böyük şeyler istiyorsan, çok böyük şeyler istiyorsan. Allah hatta bizden ne istiyor Ramazan'da bizden? Deyir, dua eleye öz yerinde ama senden tekce dua istemirəm. Senden münacat istiyorum ben, münacat. Münacat bilirsin hadi. Biz mənəvi məclisdir, böyle mənəvi de geçsin məclisimiz axıra kadar. Münacatla duanın fərqi var. Münacat sözünün tərcüməsi nəcva kəlməsindən götürülüb. Nəcva pıçıldaşmağa deyərlər. Bir nəfərə ki söz demək istəyirsən, yaxınlaşırsan, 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 qulağına ki pıçıldayırsan ona deyirlər münacat. Allah deyir mənə çox, mənlə dua eləmə. Münacat elə, mənə o qədər yaxınlaş, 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 çox yaxınlaş, ikisimiz olaq, tək sən mən, qutardı getdi, ki ikisimiz danışaq. Hər şeyi unut, qoy kənara, sən mən, qutardı getdi, də ikisimiz. Ki məndən münacat elə. Necə ki Musa Peyğəmbərə Allah dedi, Musa Peyğəmbər oruçdu, Allah Musa Peyğəmbərə nə deyir? Deyir, ay Musa, ay Musa, niyə mənlə münacat eləmirsən? Ma yemna o kemin münacati. Niye mənlə münacat eləmirsən sən? Dedi Musa ki, ya Rabbel Aləmin, oruç ki tutmuşam, oruçdan da insanın ağzından biraz yaxşı qoxu gəlməz. Utanıram bu ağzından səndən danışım. Dedi Musa, el eləmə. Sən bilmirsən ki ya, oruçdan məndən danışanda onun ağzından gələn o qoxunun iyi, müşk ki var, o nə qədər gözəl ətirdi, onun iyindən daha ətirlidir. Mən səndən danışmaq gözləyirəm. Mən istəyirəm sən mənə danışasan. Düzdür Ramazan ayında yatmağın özü ibadətdir, amma yatmaqla keçirməyək bu Ramazanı, həyifdir. Yatmaqla Ramazanı keçirməzlər ki. O ən aşağı, ən aşağı verilən fəzilətlərdir sənə. Heçsinə elə belə verilir sənə. Yatırsan ibadət. Amma ondan o tərəfə məsələlər var. Onlar üçün yaşamalıyıq. Onlar üçün həyatımızı sürməliyik. Ramazan ay islah olmaq üçün çox mühüm və çox mükəmməl bir aydır. Elə bil ki, bir yolla gedirsən dağ, daş, dərə, təpə, səhra, bataqlıq, tikanlıq. Axıra deyirlər narahat olma, get, get, get. Səni qabağda bir dənə yol gözləyir, düz yoldur, orada da bir dənə maşın səni gözləyir. Gedəcəksən, çatacaqsan o maşına, maşına minəcəksən, maşın səni məqsədə çatdıracaq. Sən nə qədər əziyyət, əziyyət, əziyyət gəldin, çatdırdın özün maşına, canın qutardı. 11 ay belə gedirdi, tikanlıqda, bataqlıqda, əziyyət, dərə, təpə, səhra. Axır Ramazanda gəl çatmışız düz yola. İndi nə qədər sürətlə getdiniz, getdiniz, özünüz bilərsiniz. Kim çox getdi, kimisi az getdi. Kimisi də oturdu, yatdı bütün günü. O da özü bilər. Hər adam fərqli olacaq. İnanın ki, fərqli olacaq. Allah səni üçün şeytanın əl qolun bağlayıb. Şeytanın əl qolu bağlanıb, yəni mən də zəifliyib də, da əli qolu bir adamın, rəqibin əli qolu bağlansa, rəqiblə vuruşmaq sənə çətindir. Gör, nə qədər mən zəif olmalıyam ki, rəqib əli qolu bağlı vuruşa bilmirəm onunla. O da var. Adam var, Ramazanda da əli günah eləyəcək. Çox zəifdir də. Çox cılız insandır. O qədər zəifdir ki, hətta məsələn adı Ramazanda görürsən ki, iftara yaxın qışqırır onun üstünə, bunun üstünə hiss gəldi. Bu belə olmaz, belə Ramazanda oruç tutmazlar. Biraz özümüzü qorumalıyıq, saxlamalıyıq. Çox diqqətli olmalıyıq. Çox diqqətli. Allah sənin üçün səmanın bütün qapılarını açıb Ramazanda. Səmanın bütün qapılarını açıb, cənnətin bütün qapılarını açıb. Bunların Allah hamısını sənin üçün açıb. Xanımlar və qardaşlarım, hamısı sizin üçündür. Nə gözəl.
Bilirsiniz nəyə bənziyir? Sanki 11 ay biz qəlb evinə Allahı qonaq eləmişdik. İndi bir ayda Allah bizi qonaq eləyib. Biz 11 ay qəlbimizi Allahı qonaq eləmişdik. Düzdür, yaxşı davranmadıq o qonaqla. Mən öz payıma deyim. Biz 11 ay o qonaqla yaxşı davranmamışıq. Biz 11 ay o qonağın istəyi yox, öz istəyimizə yata keçirdik. Amma indi Allah bilsən nə deyir? Deyir, mənim 11 ay gəldim, sənin qonağın oldum, amma mənim qədrimi bilmədin. İndi mən səni qonaq edirəm, gör qonağa necə baxarlar. Gör qonağa necə baxarlar. Adi susmağı da mən zikir savabı verəcəm. Susursan, nəfəs alırsan, ha? Nəfəsvid eləyəcəm zikir. Susmağın olacaq zikir. Sən adi vaxtlarda hiç danışanda ibadət eləmirdin məni ilə, zikir eləmirdin. İndi mənim ki qonağımsan eybi yoxdur. Susmağın da zikirdir. Yatmağın da oldu ibadət. Heç sən oyağılıqda ibadət eləmirdin 11 ayda. Amma indi yatırsan olur ibadət. Ki mən səni çox istəyirəm. Mən səni çox istəyirəm həqiqətən. Bilirsiniz nə qədər insanlar olub ki ya bu Ramazan ayının orucunun arzusu ilə yaşayardılar. Ramazan ayında oruç tutmaqla arzusu ilə. Yəni Allahdan həmişə diləyiblər ya Rəbbəl aləmin. Bizim canımızı oruç halda al. Belə insanlar olub tarixə. Yalvarıblar ha rəsmən Allah'a ki Allahım oruç tutanda mənim canımı al. Cəfəri Təyyar eşidmisiniz? Cəfəri Təyyar Əl-Əleyhisselamın qardaşıdır. Müharibədə ki şəhid olmuşdu. Gətirdilər ona su verdilər. İndi onun haqqında bir başbaq danışaraq ki o orada oruç tutmuş. Nə idi orucun mənası? Gətirdilər suyu qabağına qoydular. Şəhid oldu yıxılmışdı yerə. Gətirdilər suyu qoydular qabağına. Dedilər daha can üstündə. Sən bədənin də su çox tələb edir. Bu suyu işdə. Dedi... Əgər sağ qaldım iftara bu suyunu açaram iftarımı. İşte birden sağ qalmadım orada açaram iftarımı. Verməyin burada mənə. Bax belə insanlar. Qadınlar üçün deyim xanımlar. Eşidin siz üçün deyirəm. Tarixən bir xanım olub nəsibə addı xanım. Misirdədir qəbri. Misirə gedənlər o xanımın qəbrini ziyarət edirlər. Misirdədir. İmam Həsənin nəvələrindəndir nəsibə xanım. Ömründə 6000 dəfə Quran xətm eləyib. Gecəsi gündüzü ibadətlə keçib. Əlin qaldırardı, nə dua eləyərdi, Allah qəbul eləyərdi. Bunun qapısına gəldilər, deyirlər, sənin Allahın qatında hörmətin çoxdur, dua ilə duan qəbul olar. Belə bir xanım idi. Can üstündə oruc idi. Oruc idi can üstündə. Can üstündə oruc alında yaxınlaşdılar, gətirdilər, qoydular suyu qabağına. Nəsibə xanım, bu suyla daha orucu poz. Xanımın cavabı üstün oldu. Dedi, Allah şahiddir ki, 30 ildir günbəgün oruç tuturam ki, oruc alında canımı Allah alsın. İndi Allah onu mənə nəsib edib, siz gəlmişsiniz mənə su qoyursunuz qabağıma. Məndən işiniz olmasın. İndi haram aylar istisna, günlər istisna. Ondan sonra dedi, Quranı gətirin, verin mənə. Gətirdilər, Quranı qoydular qabağına. Oruc ağızdan başladı Quranı tilavət eləyə. Quranı oxuya, oxuya canın tapşırdı dünyasını dəyişdi. Bax, belə bir xanım. Nəsibə xanım. İmanla, təqvayla. Hər adam imanla getməyəcək ki bu dünyadan. Mən dəfələrlə demişəm, o qədər insanlar var ki, can üstündə olanda, can üstündə olanda gəlib Allahdan danışırsan qışqırır üstüvə. Deyir, danışma. Allahın adını çəkmə. Qoymur. Qoymur. Hatta insanı o qədər sərt davranır ki, can üstündə olan insanlar var belə. Mən özüm belə can üstündə olan insanların başına dayanmışam. Çox çətin və qəliz anlardır ki, insan o anlarda Allah deməyi bacara. Çox danışanların dili lal olar. Çox lalların dili can üstündə açılar. Bəli, Allah deyər. Orucluq bax belə bir aydır, üst tutub bizə, sizə gəlib ki, bizi çıxartsın o çirkabın içindən, bataqlığın içindən. Allah bizi qonaq eləyib. Qonaq sözü bu kiçik söz deyil, yəni bilmirəm düşünürsünüz, Allahın qonağı olmaq çox heç kiçik məsələ deyil bu. Qonaqsan Allaha, Allahın süfrəsində əyləşmisən. Gedin baxın, peyğəmbərlər qonaqla necür davranırdı, oxumusunuz peyğəmbər qonaqla necür davranırdı.
Mən Qurandan bir dənə ayə deyim sizə İbrahim peyğəmbər haqqında. İbrahim peyğəmbər qonaqla Quranda ayə deyir, evinə qonaq gəldi, onlar kim idi? Gələnlər bir başqa vaxt danışaram. Deyir peyğəmbərə Allah Qurani Kərimdə deyir: "Həl ətake hədisu zəyfi İbrahim el-mukərrəmin?" Mukərrəmin buyur ay İbrahim, ay bizim peyğəmbər, bizim peyğəmbər Allah deyir. O İbrahimə ki qonaqlar gəldi ya, özdə əziz qonaqlar gəldi. O hadisəni bilirsən sən, qonaqdan danışanda Allah deyir əziz qonaq. Buyur ya Rəbbəl aləmin, danış bilim. Deyir İbrahim qonaqları görən kimi fərağ ilə əhli fəcəə bi iclin səmin, getdi bir dənə buzov kəsdi. Mənim qonağım gəlib. İbrahim peyğəmbər bir kök özdə deyir buzovu kəsdi. Kesenden sonra yemeği Kur'an böyle takdim edir. Fakarrabahu ileyhim. Qal ala ta'kulun. Yemeği kesti getirdi koydu kabağına. Hazırladı getirdi koydu kabağlarına. Dedi yemirsiniz yemeği. Sanki dözə bilmir bu kelimeyi. Ne olarak yiyin de qonağımsız siz mənim. Əziz qonağımsız siz mənim. Özü ayada maraqlı nüansı nedir? O da budur ki. Deyir yemeği getirdi qonağların kabağına koydu. Neyinki qonaqları gətirdi, yeməyə çatdırdı. Bir var yemək oradadır, qonağı durquzursan, gətirsən, qonaq gəl, otur burada yiyin. İbrahim qonaqlara əziyyət vermir. Harada oturublar, yemək gətirdi, qoydu qabağına. Siz əziyyət çəkməyin, mənim qonağımız. Adam var, evinə gəlsən, qonaq yeməyi bir yerdə verir. Oradan durquzur, aparır, obrusu otaqda çay verir. Oradan durquzur, obrusu otağa xütbə oxudurur. Axır bir bitkə çörək yiyəcəsən, bir 5-6 otaq gezirsən. Amma Peyğəmbər, İbrahim Peyğəmbər gəlib deyir, qonaq, sən mənim əzizimsən, mənim üçün çox dəyərlisən. Otur burada, otur burada. Yeməyi gətirdi, qoydu qabağına. Bu İbrahim Peyğəmbərin insana verdiyi, qonaqlara verdiyi dəyər. Siz də bu cümləsiz bugün. Amma biz üzrünədə əsas məsələni deyir amma sizə bugün. Hünər qonaq olmaq deyil ha. Hünər qonaq olmaq deyil. Hünər budur ki, o Allahın evinin ki bugün qonaq olmuşsan, elə bir həddə gəl çat ki, o Allahın evinin qonağı olma, Allahın evinin sakini ol. Nəinki qonağı? Görürsünüz bəzi qonaqların xüsusiyyətini, qonaq gedirsən bir dənə evə. Qonaq kimi rəftar eləmir, durur ayağa, özü xidmət eləməyə başlayır. Sanki özünü ev sakini kimi hiss eləyir. Hətta görsən ev yiyəsinə xidmət eləyir, nə qulluq eləyim. Görsən keçdi məsələn mətbəxə qadınlarda olar belə, keçdi məsələn özü qonaq deyə gedir qabı yumağa. Sanki nə hiss eləyir özünü? Evin sakini kimi. Qonaq olmaq hünər deyil, əziz qardaşlarım. Bir ay qonaq olacaq, hünər budur ki, o bir ayı elə keçirək ki, Allah görsün bu ev sakini olmağa dəyən adamdır. Sizi daha evindən deməsin çıx get. Oturun hələ o evdə. Gələn Ramazanda siz də qonaqları qəbul edin. Siz qonaqları çağırın. Hünər budur. Adam var qonaq da heç bilmir nədir. Məsələn, 5 yaşında uşağı evdən aparsan, bir yerə qonaq çatdırsan, düzdür? Gətirdin, o 5 yaşında uşaq oturdu qonaq. O 5 yaşında uşaq qonaqlığın nə olduğunu dərk edir. Yedi içdi çıxdı getdi. Biz de böyle olmayalım. Geldik 5 yaşındaki uşağı kimi oturduk, iftarımızı açtık, imsak kurtardı getdi. Yok, böyle olmaz. Hayıftır. Maksimum size tövsiyelerimi edirəm, yekunlaştırıram. Tövsiyelerim budur. Bu bir ayı çalışın, məcidlerden kenar düşmüyün. Bak bu bize tövsiyem. Demirəm bu məcid, məcidlerden. Hədisdir Peyğəmbərdən ki, Peyğəmbər buyurur, suqun min əsfaqil axirə. Məcid Allah ahirətin bazarlarından biridir. Məscid sanki bir bazardır. Bu bazarda mənəvi alqı-satqı var. İnsan burada nəsə ruhundan verir, nəsə ömründən verir, Allahdan nəsə alır. Məscidi gedib gəlməyi unutmayın. Məsciddə olan möizələri tərk eləməyin. Məsciddə əyləşib Quran oxumağın özünün xüsusi ləzzəti var. Quranı dinləməyin özünün xüsusi ləzzəti var. Peyğəmbər Abdullah ibn Məsuda dedi, Abdullah ibn Məsud dedi, bəli. Dedi, dur Quran oxu qulaq asım sənə. Dedi, Peyğəmbər Quran hafizisən, mən oxuyum sən qulaq asırsan. Dedi, yox, qalx ayağa oxu. Sən oxumağını bilmirsən, qulaq asmaqda bilmirsən nə qədər ləzzət var. Qulaq asmaqda o qədər fəzilət var ki, insan heç oxuyanda o fəzilət əldə eləmir. Otursan oxu mən qulaq asın. Möizələri dinləyin. Əl əleyhissalam qəmbərə deyirdi, nökərinə deyirdi, qəmbər. Deyirdi, bəli ya, ağacan. Deyirdi, dur məni möizə elə. Deyirdi, səni mən möizə eləyim. Deyirdi, möizə elə məni. Mənim möizəyə ehtiyacım var. Qulaq istəyir, eşitsin. Ey oruç tutan, tədəbbər əmrək, fə innəkə fi şəhrikə hada zəyfu rabbik. Dedi ki, ey Allahın qonağı,
Ey oruç tutan, daha doğrusu ey oruç tutan, özün hakkında düşün, tədəbbür elə, təfəkkür elə. Sən elə bir aydasan ki, Allahın qonağısan hal-hazırda. Yəni özünə bax, deyən mən Allah qonağıyam, ziyafətullahın bir üzvüyəm. Özün hakkında düşün, özün hakkında düşün. Ramazan ayında adam, insan özünü tanımalı, özünü tapmalı və özünü islah eləməlidir. Özünü tanımalı, tapmalı və islah eləməlidir. Özümüzlə məşğul olaq. Quranda bir ayə var, Əl-Mizanda 30-40 səhifə, səhv eləmirəmsə, Əllamə Təbətəbay Diyanı bu ayəmizində. Yə eyyuhəllədinə amənu aleykum ənfusəkum. Ey iman gətirənlər, sizə özünüzü tapışıram. Özünüzdən müğayət olun. Bu ayənin mənasıdır. Özünüzdən müğayət olun. Özünüzdən müğayət olun. Bu dünya gəldi, gedərdi. Sizin ruhunuzda mənfi iz bıraxmasın. Özünüzlə məşğul olun. Özünüzdən müğayət olun. Cəmaat azada bilər, cəmiyyət süqut deyə bilər, cəmiyyətin hidayəti üçün çalışın, zəhmət çəkin, amma cəmaat o da gedəcəksə, siz də qoşulub getməyin. Özünüzdən müğayət olun. İctimai mühit sizi uçuruma aparmasın. Özünüzdən müğayət olun, özünüzü qoruyun. Çalışın, həzrətim, neçə dənə dua var Quranda ki, qəbul olmadı. Peyğəmbərlərin duası. Bir Nuhun duasıdır. Həzrəti Nuh əleyhissalam oğlu üçün dua elədi. Bir Hazreti İbrahim'in duasıdır, əmisi Azər barədə. O da bütpərəst idi. Vəğfirli əbi, dedi, atam, ata kəlməsini işlətdi, dedi, atamı bağışda, Allah qəbul eləmədi. Çalışdılar, vuruşdular, çarpışdılar, amma kiminsə oda uçuruma getməsi sənə özü unutturmasın. Ondan sonra buyurur ki, ya la yazurrukum men zalla. Quran buyurur. Azmışların belə deyə, azmışlar sizi də azdırmasın. Azmışların azğınlığı sizə ziyan toxundurmasın. Özünüzlə məşğul olun. Ramazan ayında adam öz kimliyini bilir, insani kimliyini. Biz Ramazan ayı, mən deyərdim nədir? Ramazan ayı bizə insan olduğumuzu xatırladır. Ramazan ayında biz başa düşürük ki, biz yemək içməkdən başqa da bir hissə var bizim içimizdə. Bizim əsas istəklərimiz yemək içməkdən ibarət deyil. Əgər insan nə ola bilər, onu başa düşsə, hayf vaxt yoxdur da, nə ola bilər, onu başa düşsə, sonra baxsa görsə nədir, hardadır, onda mənzərə aydın olar. Mən nə ola bilərdim? Nə ola bilərdim, bilirsən biz nə ola bilərik? Biz necə sizə deyim, elə sözlərdir ki, adam deyəndə bəzən səhv başa düşürlər. Allah gəlir, özü ilə müqayisə edir səni. Minəl hayyil qayyumil ləzi la yamud. Diri olan, Allahdan diri olan bəndəsinə, yəni mən öz qüdrətimin hamısını sənə verdim. Hamısını deyəndə tutumun qədər, yəni insanın qəbul elədiyi qədər. Nəyə indiyəcən, ol deyirdim, olurdu, cənnətə gedənə deyir, nəyə ol desən, olar. Bu belə, axırda bir cümlə deyim. Biz, burada bir həssas məqam var, həssas məqam var. Məqam bundan ibarətdir ki, biz bəzən baxırıq nə ola bilərdik və nəyik, bizdə məyusluq hissi yaranır. Bax, ən təhlükəli xislət budur. İnsanın daxilində məyusluq hissinin yaranmasıdır. Bir nəfər var idi, Zöhri adında. Mühəmməd ibn Şahab, Zöhri eşitmiş onun adını. O qazı idi, alim idi, İmam Səccadın dövründə yaşayırdı. Bir dəfə hökm çatmışdı biri üçün ölüm hökmü. Sonra məlum olmuşdu ki, hökmü səhv çıxardı. Yəni, günahsız adam haqda ölüm hökmü çıxardı. Deyib, bu çox böyük bir stresə düşür, psixoloji sarsıntı keçirdir. Ailəsi deyib, bunu aparaq Məkkəyə, bəlkə orada özünə gəlsin. Məkkədə deyir, gətirirlər bunu həyəcanlı, narahat vəziyyətdə, məyus vəziyyətdə bir an İmam Səccad əleyhissalam ilə qarşılaşır. İmam Səccad ona neçə cümlə nəsihət eləyir. Orada deyir ki, ona nəsihətində deyir ki, ey Zöhri, mən sənin bu məyus halından, günahından daha çox narahatam. Günahım məni sənin bu məyus halın qədər narahat eləmir. Deyir, yəni sənin bu məyusluğun var ki, mən bağışlanmaram. Bu məyusluğun, bu sözü deməyin o günahsız adam haqda çıxardığın hökmdən daha ağır günahdır.
İnsan ne böyle günah edirse eləsin. Bir cümledir, mən bağışlanmaram. Bu mən bağışlanmaram sözünün günahı bütün günahlardan artıqdır. Bütün günahlardan. Ne olursansa ol, məyus olma, islahı ümid elə, mütləq islah olacaqsan. Allah çox şey istəmir. Ona olan cümanımızı doğruldur. Ona olan cümanımızı doğruldur. Bir fasık adam dünyasını dəyişmişdi. Deyəsən, Bəsrədə, Bəsrə şəhərində. Elə bunu da, bunu Şeyh Bəhai danışır. Deyir, bir fasık adam idi. Sözümü elə bu dastanı danışmaqla bitirirəm. Bir fasık insan dünyasını dəyişmişdi. Cəmaat deyir, onu dəfn eləmirdi. Cəmaat onu dəfn eləmirdi ki, bu günahkar bir insandı. Deyir, hayat yoldaşı qalıb neynəsin? Cənazə qalıb ortada, şəhərdə heç kəs yaxın durmur ki, o yəqin indi nə günah sahibi olub, bilmirəm. Deyir, məcbur olur, gedir, fəhlə tutur, hambal, deyir, indi o vaxt. Elə. Gəlir ki, dörd nəfər, gəlin bu işini aparaq, dəfn eləyir. Aparır qəbristana, deyirlər, yox, müsəlman qəbristanda olmaz, qaytarım cənazəsini. Arvad deyir, aparım bunu bir yerdə dəfn eləyim. Çıxırlar şəhərdən bir səhralığa, deyir, dağın ətəyində bir yerdə dəfn eləyim, bir əlamət qoyum. Deyir, elə bunlar şəhərdən çıxanda bir arif adam həmin şəhərdə, bir zahid adam yaşayırdı. Qaça-qaça gedir ki, o kişinin cənazəsini hara apardılar, ona cənazə namazı qılmalıyam. Deyir, bunu deyəndə şəhər cəmatı da eşidir ki, filan elə bir məsələn şəhərin alimi, arifi gedir ona namaz qılmağa. Deyir, tökülürlər dalıca gəlirlər və onun meyid namazını qılır və gətirir, qaytarır. Müsəlman qəbristanında dəfn eləyir. Deyirlər, bəs səbəb nədir? Buna deyir ki, mənə yuxu gördüm ki, dedilər ki, onun meyid namazını qıldı. Da niyə görə bilmirəm? Deyir, yaxşısın xanımı bilər. Xanımından soruşaq ki, bu nə əməl sahibidir ki, bu qədər günahın içində Allah onun cənazə namazını öz sevdiyi bəndəsinə tapşırdı. Dedi, bunun çox eyibləri var ki, eyiblərini hamı bilir. Hamı əzbər bilir də bu nə günah sahibidir. Amma üç dənə bunda yaxşı xüsusiyyət vardı. Nə qədər günah eləsəydi də namazını saxlamırdı. Namazını tərk eləmirdi. İkincisi, həmişə evində yetim var idi. Yetimlərə baxırdı. Həmişə yetimlərə xidmət edirdi. Üçüncü dedi budur ki, hərdən gecə yarı mən eşidirdim. Elə məsələn, sərxoş da olsa yerində durur, ayılır gecə vaxtı, ya hansısa bir vəziyyətdə, ayılır gecə vaxtı, Allaha deyir ki, ilahi, mənim bu çirkin bədənimi cəhənnəmin içində aparıb atsın, sənə bir xeyri olmayacaq. Amma mənim bu nalayiq vücudumu cənnətə aparsın, mənə xeyri olacaq. Əs-salam. Mən nə qədər də günahkar olsam deyir, istəmirəm ki, mənim bu bədənim səni inkar eləyənlərlə bir sırada olsun, bir cərgədə olsun. Bax, görsən ki, bir ümid günahlar içində boğulan bir insanın ümidi onun axırda aqibətinin xeyri olmasına səbəb olur. Amma insanda olan o məyusluq, naümidlik insanı uçuruma aparır. Ramazan ayında Allahdan ümidlə istəyək ki, Allah bizi islah eləsin, Allah bizim içimizdə kök salmış bu mənfi xislətləri bizim qəlbimizdən çıxartsın, Allah bizim qəlbimizi öz zikri ilə, öz zikrinin nuru ilə nuran eləsin inşallah. Allah bu ayın feyzindən bizi bir nəsib eləməsin inşallah. Allahumma inna nəsəluka və nəd'uk bismikəl azimil əzəm, əl-əzzil əcəllil əkram. Ve bil Hüseyni ya Allah, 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 ya Allah. İlahi, əllərimizi naümid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi bu dünyadan aparma. Şəri olan hacətlərimizi rəva elə. O möminlər ki, yaxından uzaqdan zəhmət çəkib cümə namazına gəliblər, hər nə hacətləri var, xanım Zəhra Əli ilə həll elə. İlahi, sənə and verirəm bu ayın şəhidi Əli ibn Əbi Talib hörmətinə, dünyada Əhl-i Beytin ziyarətindən, qiyamətdə şəfaətindən bizi bir nəsib eləmə. Bu məclisdə iştirak edənlərin qəlblərində nə dərdləri var, nə hacətləri var, öz qüdrətli əlindən həll elə. Bütün gizli, aşkar xəstəliklərimizə şifa mərhəmət elə. Bütün xəstələrə, iltiması dua istəyən xəstələrə şəfa mərhəmət elə. İşğal altında olan Qarabağımızı azad eləməkdə bizə kömək elə.
Torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. Torpağımızın keşiyində dayanan əskərlərimizi, zabitlərimizi ağla gələn, gəlməyən bəlalardan hifz elə. Kimlər ki bizdən dua istəyiblər, iltiması dua deyiblər, hamısının hacətlərini rəva elə. Bu orucluğu bizə axırıncı orucluq qərar vermə. Bu ayın feyzindən, hər saniyəsinin, hər dəqiqəsinin feyzindən, qədir gecəsinin feyzindən bizi bir nəsib eləmə. Ömrümüzün axırınacan bizə halal, minnətsiz, ruzu mərhəmət elə. Hər kim hər vasitə ilə, malı ilə, canı ilə, elmi ilə, hər yolla bu ayda, digər aylarda din və müsəlmanlara bu xalqa xidmət göstərir, dünya axirətlərin abad elə. Dünyanın hər yerində nahaq qan tökənlərə lənət elə. Dünyanın hər yerində, xüsusən bu son günlərdə müsəlmanların qanın tökənləri zəlil elə. Müsəlmanları dünyanın hər yerində öz düşmənlərinə qalib elə. İmam Zaman ağanın mübarək olan qəlbim bizdən razı elə. Ağamızın zuhurun tez elə.